yetkinlik yaşına çatmayanlara spirtli içki satışı qaydaları sərtləşdirilir. Polşada hökumət yetkinlik yaşına çatmayan gənclərin gecə saatlarında alkoqol almasının qarşısını almaq üçün spirtli içki satışı qanunlarını daha da sərtləşdirməyə qərar verib. Yeni qaydalar yeniyetmələrin sərxoş vəziyyətdə olan avtomobil qəzaları və digər qəza hallarının artmasına cavab olaraq qəbul edib. Mövcud qaydalara əsasən Polşada yetkinlik yaşına çatmayanlara spirt satmaq qanunsuzdur. Böyük miqdarda cərimə və ya bir ay həbs cəzası ilə cəzalandırılır. Satıcıların isə alıcının şəxsiyyət vəsiqəsini yoxlamaq hüququ var. Yeni qaydalara əsasən bu məcburi olacaq. Yanacaq doldurma məntəqələrində spirtli içkilərin satışı saat 22:00-dan 06:00-a kimi dayandırılacaq. Yeni qərarlar üzərində iş demək olar ki başa çatıb. Bu müddət ərzində satıcılar daha diqqətli və məsuliyyətli olmalıdırlar deyə Polşanın Səhiyyə naziri Izabella Leşina bildirib. Qeyd edək ki, 2023-cü ildə Polşa Avropanın 3-cü ən böyük pivə istehsalçısı və araq ixracatçısı olub.